Səhiyyə Nazirliyində Britaniyanın Azərbaycan və Mərkəzi Asiya üzrə ticarət elçisi Lord John Alderdice'in rəhbərlik etdiyi nümayəndə heyəti ilə görüş keçirilib. Görüşdə Böyük Britaniyanın Azərbaycandakı səfiri Fergus Auld və Britaniyanın Biznes və Ticarət Nazirliyinin ölkə üzrə direktoru Alexander Tyrrell də iştirak edib. Səhiyyə naziri Teymur Musayev Azərbaycan-Böyük Britaniya münasibətlərinin dinamik inkişaf etdiyini bildirib. Nazir ölkə rəhbərliyinin vətəndaşlarının sağlamlığına, xüsusilə şəhid ailələri və müharibə veteranlarına göstərdiyi qayğını vurğulayaraq, Nazirliyin reabilitasiya mərkəzində veteranlara xüsusi tibbi xidmətlərin göstərildiyini deyib. Lord John Alderdice isə Britaniyanın Azərbaycanla münasibətlərə böyük önəm verdiyini, tərəfdaşlığın ticarətlə məhdudlaşmadığını, uzunmüddətli və qarşılıqlı faydalı əməkdaşlığa əsaslandığını bildirib. O, Azərbaycanın şəhid ailələri və veteranlara göstərdiyi qayğını yüksək qiymətləndirərək bu sahədə dəstək verməyə hazır olduqlarını qeyd edib.